Salam. Bugün Azərbaycan Respublikasının dövlət gerbinin istifadə qaydaları haqqında sizin təqdim etdiyiniz rəsmi qanuna baxacağıq. Çox vacib bir sənəddir, həqiqətən. Bəli, salam. Məqsədimiz bu, necə deyim, əsas dövlət rəmzinin istifadəsini tənzimləyən o hüquqi çərçivəni anlamaqdır. Yəni, kim məsuliyyət daşıyır, hansı qaydalar var? Gəlin başlayaq. Başlayaq elə hüquqi təməldən. İlk gözümə dəyən oldu ki, dövlət gerbi elə-belə bir şəkil deyil. Konstitusiyanın 23-cü maddəsi ilə təsdiqlənib. Yəni, əsas dövlət rəmzidir. Məhz elədir. Bu, onun, belə deyək, statusunu göstərir və bu statusu qorumaq üçün qanunvericilikdə aydın bir sistem var. Ən yuxarıda əlbəttə konstitusiya. Konstitusiya. Sonra gerbin öz təsvirini müəyyən edən ayrıca bir konstitusiya qanunu var. Bax, ondan sonra sizin bu təqdim etdiyiniz istifadə qaydaları haqqında qanun gəlir. Üstəgəl, beynəlxalq müqavilələr, başqa aktlar. Yəni, çox qatlı bir qoruma mexanizmi. Tamamilə. Bu, onun hüquqi statusunu möhkəmləndirir. Qanunda təkcə status yox, həm də ona hörmət tələbi var. Özdə çox ciddi şəkildə. Maraqlıdır ki, deyir, təkcə vətəndaşlar yox. Bəli. Maddə 2-də açıq yazılıb, həm vətəndaşlar, həm də ölkədəki əcnəbilər, vətəndaşlığı olmayan şəxslər hamı hörmət etməlidir. Konstitusiyanın özündə də var bu, 69 və 75-ci maddələr. Və hörmətsizlik edənin də, necə deyim, hüquqi nəticələri olur. Əlbəttə. Və bu nəticələr heç də yüngül deyil. Baxın, qanunun 9-cu maddəsi birbaşa mülki məcəlləyə, inzibati xatalar məcəlləsinə, hətta cinayət məcəlləsinə istinad edir. Cinayət məcəlləsinə qədər? Bəli, yəni əməlin ağırlığından asılı olaraq cərimədən tutmuş, hətta cinayət məsuliyyətinə qədər gedib çıxa bilər. Dövlətin də öz vəzifələri var. Maddə 4-də deyilir, təbliğat aparmalı, gəncləri hörmət ruhunda tərbiyə etməli, xaricdə təhqirin qarşısını almalı. Və qanuna əməl olunmasına nəzarət etməli. Məhz elə. Nəzarət vacibdir. İndi bir məqam var. Sizin sənəddə maddə 5.1 deyir ki, dövlət rəmzləri müəlliflik hüququ obyekti deyil. Bu, məni biraz düşündürdü. Yəni, İstədiyimiz kimi istifadə edə bilərik. Məsələn, mən götürüb öz loqomda istifadə edə bilərəm. Bax, bu çox vacib bir fərqdir, tez-tez səhv salınır. Müəlliflik hüququ obyekti deyil, o deməkdir ki, heç kim, heç bir şirkət və ya fərd deyə bilməz ki, gerbin müəllifi mənəm, ona görə haqqı məndədir. Yox. Aydındır. Gerb dövlətə, bütün xalqa məxsusdur. Maddə 5.2 bunu təsdiqləyir. Amma bu o demək deyil ki, istifadəsi başıboşdur. Qətiyyən. Dövlət onu qanunsuz istifadədən, təhrifdən, kommersiya məqsədli sui-istifadədən qoruyur. Yəni, hörmət çərçivəsində istifadə olar, amma... Bəli, maddə 7.5 bunu deyir. Hörmətlə yanaşmaq şərti ilə təsvirdən istifadə etmək olar. Amma, məsələn, kütləvi şəkildə istehsal edib satmaq üçün xüsusi icazə lazımdır. Öz başına olmaz. Anladım, çox məntiqli. Yaxşı, bəs gerbi konkret haralarda görürük? Yəni, qanun haraları göstərir? Qanun çox dəqiqdir bu barədə. Maddə 6.1-də onun qabarıq təsvirinin vurulmalı olduğu yerlər sadalanır. Baxın, Prezident Administrasiyasının binası, Prezident sarayı, Milli Məclis, məhkəmələr. Bəli, bütün məhkəmələrin binaları, diplomatik nümayəndəliklər, konsulluqlar, bunlar hamısı rəsmi, dövlət əhəmiyyətli yerlərdir. Ancaq təkcə qabarıq təsvir deyiləmi? Adi təsviri daha çox yerdə olur deyəsən. Elədir. Qabarıq təsvir daha məhdud yerlərdədir, amma təsvirin özü, yəni qrafik forması, maddə 7.1-ə görə daha geniş yayılıb. Rəsmi blanklarda görürsünüz. Sənədlərdə, pulların üzərində. Bəli, milli pul nişanlarında, sizin şəxsiyyət vəsiqənizdə, pasportunuzda, dövlət orqanlarının möhürlərində, sərhəd nişanlarında, hətta məktəblərdə də var. Maddə 7.6-da deyilir ki, hər tədris ilinin ilk dərsi dövlət rəmzlərinə həsr olunmalıdır. Bu da onun əhəmiyyətini göstərir. Əlbəttə, amma məsələn blanklarda, möhürlərdə necə olacaq, onun konkret qaydalarını artıq müvafiq icra hakimiyyəti orqanları müəyyənləşdirir. Maddə 7.2, 7.3, 7.4 buna aiddir. İndi gələk istifadə qaydalarına. Bəzi qadağalar da var. Məsələn, maddə 8.1 deyir ki, oturulan və ya ayaq basılan yerlərdə təsvir edilə bilməz. Bu nə deməkdir? Stulun üzərində olmaz.
yerdəki xalça da olmaz. Bax, bu birbaşa hörmətlə bağlıdır. Oturulan yer, ayaq basılan yer, bunlar simvolik olaraq alçaldıcı hesab olunur. Təsəvvür edin, dövlətin rəmzi ayaq altındadır və ya üstündə oturulur. Bu qəbul edilməzdir. Hə, indi başa düşdüm. Ləyaqətin qorunmasıdır məqsəd. Məhz elə. Eyni məntiqlə maddə 8.2 də deyir ki, gerbi təhrif etmək olmaz. Yəni, formasını, rənglərini dəyişdirmək, əlavələr etmək, bunlar yol verilməzdir. Orijinal təsdiqlənmiş forması qorunmalıdır. Bütün bu qaydalar pozulursa, dediyiniz kimi məsuliyyət yaranır. Mülki, inzibati, cinayət. Bəli, bu qaydalar gerbin simvolik dəyərini qorumaq üçündür. Ona görə də pozulması ciddi nəticələrə səbəb olur. Deməli, yekunlaşdırsaq, bu qanun göstərir ki, dövlət gerbi sadəcə bir şəkil deyil. O, konstitusiya ilə qorunan xüsusi statusu olan bir rəmzdir. Ona hörmət etmək hər kəsin borcudur. Elədir. İstifadəsi də çox dəqiq qaydalara tabedir. Harada, necə yerləşdirilməli olduğu, nələrin qadağan olunduğu hamısı göstərilib. Yaxşı, çox aydın oldu. Bəs dinləyicilərimiz üçün son bir fikir. Üzərində düşünməyə dəyər nə var? Bəli, bir fikir var. Bu qanunlar, qaydalar təkcə formal hörməti təmin etmir axı. Görəsən bunlar əslində bizim milli kimliyimizin formalaşmasında, qorunmasında, ifadəsində necə bir rol oynayır? Hər gün gördüyümüz bu simvolun, gerbin həyatımızdakı görünən və bəlkə də görünməyən təsirləri barədə düşünməyə dəyməzmi? Çox maraqlı sualdır. Bu dərin təhlil üçün təşəkkür edirik. Ümid edirik ki, dinləyicilərimiz üçün də faydalı oldu. Sağ olun. Sağ olun.